ilə Basalıdan gəlmişəm bura, Talış balasıyam. Aylıq yoxdur, sosial yoxdur, uşaq pulu yoxdur. Ayaqqabı yırtıq, çorabları yırtıq. Bir dənə yumurta yoxdur uşağa verə gəlsin. Məktəbə gəlsin. Açsız gedirlər. Nə biabırçılıqdır bu? Biabırçılıqdır. Söz söylə alan yoxdur. Biz Ali Buş gəlmişik, haqqımızı da alırıq. Biz bu işə çıxmamışıq bala. Biz silahla çıxmışıq, bax, əlimizə sürf təsbih, namazdan gəlmişəm. Biz dövlətimizdə yaxşı yaşamaq istəyirik, rahat yaşamaq istəyirik, qanunlar millət üçün də işləsin istəyirik. Biz, mən istəyirəm Qarabağ qayıtsın, pensiyalar artsın, maaşlar artsın, uşaq pulları verilsin. Yaxşı yaşamaq istəyirəm, firavan yaşamaq istəyirəm, gələcəyimin qayğısı olmasın istəyirəm, övladım azad bir ölkədə yaşasın istəyirəm. Hakimiyyətimiz istəyirəm ki, milləti biraz düşünsün. Bəsdir artıq bu nazirlər bu ölkəni yiyib taladı. Bəsdir. Buna dur demək lazımdır. Xarici dövlətlərin birinə getmək fikrindəyəm ki, mənə sığınacaq versin. Hansı bir gün, Putin mi, Erdoğan mı, mənə ki sığınacaq versin, yaşamağa yer versin, təhlükəsizliyim təmin olsun. Mən uca axır bu dövlətdən bezmişəm. Vallahi bezmişəm. İki dəfə də döyüblər məni. Həm pulumu ilə, həm də önlə. Bəs prezidentimiz hara baxır? Hara gedirəmiş yox. Evin də başçısı mənə. Nə vaxtacam belə olacaq?